filankəs fərqli yolla misalı həll eləyib, gəlin görək necə həll eləyib. Bu uşağa, uşağın düşünməsi üçün fövqəladə dərəcədə motivasiyadır. Ki, uşaq fərqli düşünməyə, mən fərqli düşündüm, ortaya bir şey çıxartdım. Hələ müəllim mənə dedi ki, bunu uşaqlarla bölüş. O uşaq təbii ki, oxuyacaq. Amma biz deyəndə ki, yox, ancaq mən dedim kimi elə, o uşağı oxumaqdan da, özümüzdən də uzaqlaşdırmış oluruq. Yəni, imkan yaratmaq lazımdır ki, uşaq düşünsün.